Salam, hörmətli izləyicilər. İş üzər səhərinin sonuncu, üçüncü saatındayıq və bir az sonra biz Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinə bir bağlantı edəcəyik. İlli hesabatı biz sizə çatdırmaya çalışacaq. Eyni zamanda digər xəbərlərimiz, mövzularımız və onların şərhini də biz sizə təqdim edəcəyik. Təbii ki, ötən gün Xarici İşlər Nazirliyinin hesabatını dinlədik və mətbuat konferansı keçirildi, suallar cavablandırıldı. Bugün isə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi illik hesabatını verəcək. Təbii ki, bu il ərzində Azərbaycanın siyasi müstəvidə beynəlxalq münasibətlərdə qazandığı uğurlardan danışılacaq. Qonşu ölkələrlə münasibətlərimizin yəqin ki, təhlili də aparılacaq. Azərbaycan-Ermənistan münasibətlərinə bir daha nəzər yetiriləcək. Bu il ərzində, 2021-ci il ərzində hansı işlər görüldü, 2022-ci ildə hansı işlərin görülməsi hədəflənib müzakirə istiqamətlərindən biri də bu olacaq və xüsusilə də rəsm düşünürəm ki, 2021-ci ildə İran-Azərbaycan münasibətlərində müəyyən dalğalanmalar oldu. Zaman-zaman münasibətlərin daha da gərginləşdiyini müşahidə etdik. Daha sonra isə münasibətlərdə yumşalma qeydə alındı. Daha doğrusu diplomatiya sayəsində edilən uğurlar nəticəsində qazanılan uğurlar nəticəsində İran-Azərbaycan münasibətlərində də müsbət irəliləyişlər müşahidə etdik. Yəqin ki, elə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin ilik hesabatında da bütün bu məsələlərə bir daha nəzər yetiriləcək və Ermənistan-Azərbaycan münasibətləri əsas müzakirə istiqaməti olacaq. Elə dünən Xarici İşlər Nazirliyinin mətbuat konferansında da Nazir Ceyhun Bayramov Azərbaycan-İran münasibətlərinə xüsusilə toxundu və qeyd elədi ki, iki ölkə arasında siyasi qalmaqal artıq aradan götürüldü. Yeri gəlmişən beynəlxalq münasibətlərə dair növbəti bir görüşdə bugün baş tutacaq Rusiyada, Sankt-Peterburqda. MDB ölkələrinin dövlət və hökumət başçılarının toplantısı olacaq. Azərbaycan-Ermənistan liderləri bir araya gələcəklər, görüş keçirəcəklər. Yəqin ki, bu da bu ilin əsas xəbərlərindən biri olacaq. Yəqin ki, biz və yaxud da digər verilişlərdə bu toplantılarla bağlı ən son məlumatları olan müzakirəsini biz sizə çatdıracaq. Təbii ki, verilişimizin birinci hissəsində ilkin proqnozlar əsasında bəzi fikirlər söylənildi. Siyasi şərhçi də öz fikirlərini geniş şəkildə bildirdi. Amma qeyd elədiyimiz kimi, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi az sonra, bir neçə dəqiqə sonra öz illik hesabatını verəcək və daha öncəki açıqlamalarına da diqqət yetirsək, idarə heyətinin sədri Fərid Şəfiyevin açıqlamalarına bir daha nəzər yetirsək, qeyd eləmişdi ki, Cənubi Qafqazda kommunikasiya xətlərinin açılmasına dair razılıq əldə edilib, amma bu hələ son deyil. Yəni, münasibətlərin inkişafına dair sonraki mərhələdə də müəyyən bir mərhələ görəcəyik, daha doğrusu irəliləyiş müşahidə eləyəcəyik. Elə bu konferansda da, illik hesabatda da yəqin ki, bu məsələlərə toxunulacaq. Azərbaycan-Ermənistan arasında kommunikasiya xətlərinin bərpa olunmasına dair təhlillər aparılacaq. Xüsusilə də nəzərə alsaq ki, Brüssel görüşündə nəqliyyat dəhlizinin açılmasına dair də razılıq əldə olundu. Deməli, beynəlxalq müstəvidə kifayət qədər uğurlar əldə etdi Azərbaycan 2021-ci ildə və elə məqsəd də ondan ibarətdir ki, digər ölkələr Azərbaycanla hesablaşsınlar. Xüsusilə də vətən müharibəsindən sonra artıq Azərbaycan Cənubi Qafqaza yeni reallıqlar gətirib. Bunu mütəxəssislər belə söyləyirlər və bu reallıqlar 2022-ci ildə hansı imkanlar açacaq ölkəmiz üçün bu barədə də təhlillər aparılacaq mətbuat konferansı zamanı. Brüssel görüşlərindən öncə biz Soçi görüşlərinin bu ilin sonlarında elə şahidlik elədik. Eyni zamanda Rusiya-Qərb görüşlərindən öncə də biz bugün toplantı olacaq. Bu barədə danışacaq elə biz həmin toplantı istəyirdik, bağlantı eləyək. Münasibəti ilə hamımızı təbrik edirəm. Bugünkü bizim pres konferansın məqsədi 2021-ci ilə nəzər salmaq, yəni bu il ərzində mərkəz tərəfindən hansı işlər aparılıb, biz bununla bağlı prezentasiya təqdimatı hazırlamışıq və mərkəzin idarə heyətinin üzvü Esmira xanım Cəfərova bu təqdimatı hazırlayıb təqdim edəcək. Eyni zamanda 2022-ci il bağlı, gələn ili ilə bağlı müəyyən planlar haqqında da fikirlərimizi, şərhlərimizi vermək istərdik. Hər hansı xarici siyasətlə bağlı, yəni Azərbaycanın xarici siyasəti ilə bağlı, beynəlxalq əlaqələrlə bağlı, bizim regionda baş verən proseslərlə bağlı hər hansı suallarımız varsa,
ona da cevap vermeye hazırız. Umumən qeyd etmək istərdim ki, siz bildiyiniz kimi bizim mərkəz 2019-cu ildə yaradılmışdı. Biz fəaliyyətimizə 19-cu ilin avqust ayında başlamışıq. Və belə deyək, yarım ildən sonra pandemiya başlayıb və təbii ki 20-ci ildə bir çox bizim tədbirlərimiz, bir çox planlarımız baş tutmadı. Və bu pandemiyanın təsiri 21-ci ildə də biz hiss etmişik. Yəni, məsəl üçün, müəyyən bir məhdudiyyət var idi ictimai tədbirlərin keçirilməsi ilə bağlı və s. Ona görə bu ildə biz, deyək, belə fəal, tam sərbəst işə iyul ayından sonra başlaya bilmişik. Yəni, o məhdudiyyət qismən aradan qaldırılmışdı. Amma buna baxmayaraq, qapalı şəkildə, deməli, bəzi həm ictimai tədbirlər keçirilmiş, məsəl üçün aprel ayında ADA ilə birgə bizim mərkəz tədbir keçirmişdi, cənab prezident də bu tədbirdə iştirak etmişdi. Amma umumən, belə deyək, bir çox tədbirlərimiz qapalı olmuşdu. Umumən qeyd etmək istərdim ki, mərkəzin müəyyən bir fəaliyyəti qapalı şəkildə aparılır, yəni müəyyən bir arayışlar hazırlanır, bəzi tədbirlər həyata keçirilir. Bu daha çox xidməti xarakter daşıyır, amma bir çox tədbirlər eyni zamanda siz izləyə bilərsiniz. Bizim saytımızda, aircenter.az saytımızda mütəmadi olaraq biz təhlilləri, şərhlərimizi veririk. Deməli, bizim tədbirlər haqqında da məlumat, müvafiq məlumat tapa bilərsiniz. İndi daha ətraflı şəkildə İsmira xanım təqdimatı keçirək, ondan sonra mən sizin suallara cavab verərəm. Bəli, təbii ki, mərkəzin illik hesabatı keçirilir və müəyyən bir hansı işlər görülüb, onlara dair geniş şəkildə məlumat veriləcək. Doğrudur, Fərid bəy söylədi ki, əslində 2019-cu ildə yaradıldığı üçün avqustdan sonra nəzərə alsaq ki, həmin müddətdə də pandemiya geniş vüsət almışdı və ölkələr də böyük əziyyətlə üzləşirdilər. Elə Azərbaycanda da bu problem olduğu üçün müəyyən mənada mərkəzin fəaliyyəti biraz gecikdirildi, amma əsas məsələ ondan ibarət ki, bir sıra işlər görüldü. Hazırda da onun hesabatı verilir. 2021-ci ildə hansı işlər görülüb, geniş şəkildə təqdimat edilir. Elə Fərid bəy növbəti il üzrə də beynəlxalq münasibətlərə dair gözləntiləri təqdim etdi. Bu barədə də biz danışacağıq. Elə biraz sonra bir təqdimat da həyata keçiriləcək. Yəqin ki, bu hər bir izləyicimiz üçün maraqlı olacaq. Toplantıdan yenə biz münasibətləri Fərid bəydən gözləyirik. Təbii ki, bir sıra məsələlərin müzakirəsi nəzərdə tutulur və Azərbaycan üçün xüsusilə də xarici əlaqələrə diqqət yetirdikdə az öncə də qeyd elədiyimiz kimi Azərbaycan-Ermənistan münasibətlərinin yaxşı müstəviyə gəlməsi indiki mərhələdə önəmlidir. Görünən də ondan ibarət ki, xüsusilə də Zəngəzur dəhlizinin açılması istiqamətində atılan addımlar da onu göstərir ki, Azərbaycan-Ermənistan münasibətləri də yaxşılığa doğru irəliyə bilər. Azərbaycan bunun üçün dəfələrlə öz əlini də uzadıb və Ermənistan tərəfi də artıq yavaş-yavaş elə verilişimizin birinci hissəsində də vurguladığımız kimi daha yumuşaq retorika ilə çıxış eləməyə başlayıb. Baxmayaraq ki, Nikol Paşinyan buna dair bir ilkin siqnalları verib, ölkədə biraz gərginlik yaşanır, amma Azərbaycan-Ermənistan münasibətlərinin sonrakı mərhələdə daha yaxşı müstəviyə gəlməsi üçün yəqin ki, müəyyən addımlar da atılacaq. Nəzərə alsaq ki, artıq Türkiyə-Ermənistan münasibətləri də yaxşılaşır və Türkiyə hər zaman bu istiqamətdə öz mövqeyini də kifayət qədər ortaya qoyub ki, Azərbaycan istədiyi təqdirdə biz buna gedəcəyik. Yəni, Azərbaycan hazırki mərhələdə kifayət qədər möhkəm bir xarici əlaqələrə sahibdir. Həm Türkiyə ilə, həm digər ölkələrlə, həm Rusiya ilə münasibətdə biz bunu müşahidə edirik. Avropa İttifaqı ilə keçirilən görüşlərdə də bunun şahidi olduq. Bir sözlə 2021-ci il əslində ölkəmiz üçün kifayət qədər faydalı olub. Elə beynəlxalq münasibətlər, iqtisadi, siyasi münasibətlər növbəti il üzrə Azərbaycanın əsas strategiyası olacaq. Hansı məsələlər müzakirə olunacaq? Elə biraz sonra yəqin ki, biz təqdimatdan bir daha onu sizə çatdırmağa çalışacağıq. Əlbəttə ki, Azərbaycan eyni zamanda Ermənistanın həm ekoloji terrora, eyni zamanda bizim sərvətlərimizi, yeraltı və yerüstü sərvətlərimizi istismar etdiyinə görə beynəlxalq məhkəmələrə verəcək. Yəqin ki, biraz sonra bu məsələ də həmin toplantıda geniş müzakirə
olunacaq. 2021-ci ildə digər ölkələrlə münasibətlərimizə nəzər yetirdikdə Türkmenistanla imzalanan anlaşma memorandumu da xatırlatmaqda fayda var. Xəzər dənizində dostluq yatağının işlənməsinə dair birgə əməkdaşlığın artıq bərpası və anlaşma memorandumunun imzalanması 2021-ci ilin ən önəmli hadisələrindən biri kimi tarixə düşdü və yəqin ki, elə xarici siyasətdən danışdıqda bu məsələni də xüsusilə vurğulamalıyıq. Çünki uzun müddət idi ki, Türkmenistan və Azərbaycan arasında buna dair bir anlaşılmazlıq var idi, amma artıq dostluq yatağının birgə işlənilməsinə razılığa gəlməklə bu anlaşılmazlıq da aradan qalxdı. 2021-ci ildə ölkəmiz üçün əhəmiyyətli hadisələrdən biri də məhz bu idi. Azərbaycanın diplomatik münasibətlərində əlbəttə ki, ilkin olaraq Azərbaycan-Ermənistan münasibətləri öndə gəlir. Elə bununla bağlı qeyd olunduğu kimi bugün artıq Rusiyanın Sankt-Peterburq şəhərində toplantı keçiriləcək və son verilən məlumata əsasən artıq toplantıya hazırlıq gedib. Bir az sonra bu görüş baş tutacaq. Qeyd olunur ki, Rusiya Federasiya Prezidenti Vladimir Putinin təşəbbüsü ilə ənənəvi olaraq MDB üzv ölkələrinin dövlət və hökumət başçılarının qeyri-rəsmi görüşü olacaq bir az sonra. Və tədbirdə Azərbaycan Prezidenti İlham Əliyev, Belarus Prezidenti Aleksandr Lukaşenko, Ermənistan Baş Naziri Nikol Paşinyan, Qazaxıstan, Qırğızistan və eyni zamanda Özbəkistan, Tacikistan prezidentlərinin və eyni zamanda Türkmenistan prezidentlərinin də iştirakı nəzərdə tutulub. Bir az sonra toplantı baş tutacaq. Bəli, bir az sonra bu toplantı artıq reallaşacaq və söylədiyimiz kimi Azərbaycan və Ermənistan liderləri də həmin görüşdə təmsil olunacaqlar. Qeyri-formal görüş olsa da, yəqin ki, Qarabağ məsələsi bir daha müzakirəyə çıxarılacaq. Bağlantı yaratmazdan öncə bəzi yeni məlumatlar da var. Onları da istəyərdik diqqətinizə çatdıraq. Məktəblərin qış tətilinin günləri açıqlanıb. Buna dair yeni bir məlumat öz əksini tapıb və məlumat nədən ibarətdir? Qeyd olunur ki, 31 yanvar 2021-ci il və 1-4 yanvar, daha doğrusu bəli, 2022-ci il tarixləri qeyri-iş günləri kimi müəyyən olunub və həmin tarixlər təhsil müəssisələrinə də şamil edilir. Yəni ki, 31 dekabrda, eləcə də 1-4 yanvarda iş günləri olmayacaq, dərs günləri də olmayacaq. Digər bir məlumatımız da var. Hesab edirəm, izləyicilərimiz üçün, investorlarımız üçün maraqlı olacaq. Dünya bazarlarında çox maraqlı tendensiya baş verib. Hər hazırlarda həm qızıl bağlaşıb, eyni zamanda neft bağlaşıb. Bəzən biz bir çox ənənəvi qaydalara riayət eləsək, neftlə qızılın qiymətində tərs tendensiyanı müşahidə edirik. Bugün isə hər hazırlardan verilən son məlumata əsasən qızılın qiymətində artım baş verib və hal-hazırda bu qiymətli metalın qiyməti 1811 dollardan yuxarıdır hər unsiya üzrə. Bu isə 0,14% bağlaşma deməkdir və eyni tendensiyanı biz neftə də müşahidə edirik və bunun əsas səbəblərinin biri də omikron ştamının dünyada qeyri-müəyyənlik yaratması göstərilir. Fövqəladə Hallar Nazirliyindən də bir açıqlama var. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəli günü və Yeni İl Bayramı ilə əlaqədar gücləndirilmiş iş rejimində çalışacaqlar deyə bir açıqlama edilib və Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov bununla bağlı bir əmr imzalayıb. Ümid edək ki, 31 dekabrda ölkəmizdə bununla bağlı hər hansı bir gərgin anlar olmayacaq və Fövqəladə Hallar Nazirliyinə də ehtiyac yaranmayacaq, amma ilkin nəticə ondan ibarət ki, hər zaman belə hallar müşahidə olunduğu üçün əslində ehtiyac var. Bu il eyni zamanda pandemiya ilə mübarizə ili oldu və artıq il yekunlaşır, yeni il Milad bayramı yaxınlaşır və bununla bağlı olaraq artıq aidiyyatı qurumlar da bəzi tədbirlər həyata keçirməyə başlayıblar. Elə ötən gün Şahlıq Sarayının sahibinə qarşı cinayət işi olub və 6 nəfər cərimələri. Bununla bağlı məlumatı Daxili İşlər Nazirliyi, eyni zamanda Qida Təhlükəsizliyi Agentliyi məlumat yayıb. İqtisadiyyat Nazirliyi də belə bir məlumat təqdim edib və Bakı şəhərində eyni zamanda ölkə üzrə 193 ton toy şənliklərinin monitoringi həyata keçirilib və nəticədə 188 şadlıq sarayında 5 şəxsi həyat yanı sahədə keçirilən şənlikləri əhatə edib və nəticədə dediyimiz kimi 6 nəfər cərimələnib və bir restoran sahibinin isə cinayət işi qaldırılıb.
Ve bir məlumatımız da var. Gürcistan'ın keçmiş prezidenti Mikhail Saakashvili'nin Gore Hərbi Hospitalından Rustavi şəhərində yerləşən 12 saylı həbsxanaya köçürülməsi müvəqqəti olaraq təxirə salınıb. Bu barədə məlumat əksini tapıb və qeyd olunub ki, dekabrın 27-sində sabiq dövlət başçısının müalicəsi başa çatandan sonra tibbi heyət onun hospitaldan buraxılması barədə qərar qəbul edib və qeyd olunur ki, qanuni tələbi yerinə yetirilməyib və narahatlıq səbəbindən təzyiqində dalğalanmalar baş verib. Bu səbəbdən onun türməyə köçürülməsinin müvəqqəti təxirə salınmasına dair qərar qəbul olunub. Bugün paytaxtımızın müxtəlif rayonlarında partlayış səsləri eşidilir və bununla bağlı sosial şəbəkə istifadəçiləri də bu narahatlıqlarını ifadə ediblər. Əhali narahat olublar bununla bağlı. Elə Fövqəladə Hallar Nazirliyi də elə son hadisə ilə bağlı öz açıqlamasını qeyd edib və xüsusilə vurğulayıb ki, şəhər kənarında keçirilən hərbi təlimlərlə bağlı şəhərin bəzi ərazilərində gurultu və partlayış səsləri hal-hazırda da eşidilir. Bununla bağlı bildirir ki, əhalinin narahatlığına heç bir əsas yoxdur. Məlumatda belə qeyd olunur. Və ötən gün Milli Məclisdə müzakirəyə çıxarılan məsələlərdən bəzilərinə dair də istəyərdik ki, geniş şəkildə müzakirə aparaq biz də studiyamızda. Çünki gender məsələləri xüsusilə də vurğulandı və Bahar Muradova bəzi statistik məlumatları da diqqətə çatdırdı. Qeyd elədi ki, ölkədə gender balansının pozulması müşahidə olunur bir çox sahələrdə. Təklif eləyərdim ki, Rəsim, bəzi rəqəmləri biz də tamaşaçılarımızın diqqətinə çatdıraq, görək əslində vəziyyət necədir. Elə üçün olaraq həm müəllimlərin, eyni zamanda həkimlərlə bağlı bu göstəricilər var. Məktəbə qədər təhsil məsələləri üzrə cins bölgüsü müəyyən olunub. Qadınlar 99,4% təşkil edir. Kişilər burada cəmi 0,6%-dir. Yəni məktəbə qədər təhsildə əsas pay, ən yüksək pay qadınlara, xanımlara aiddir. İbtidai təhsil səviyyəsi üzrə rəqəmlərə diqqət yetirdikdə isə yenə də qadınlar üstünlük təşkil edir. 93,6% qadınlar təşkil edir, kişilər isə sadəcə 6,4% ilə bu müstəvidə təmsil olunurlar. Ümumi orta və tam orta təhsil səviyyəsi üzrə də bu göstəricilər var və yenə burada xanımlar 76,7%-də liderliyi saxlayırlar və kişilər isə 23,3% təşkil edir. Ümumi rəqəmlərə diqqət yetirsə isə yenə də nəticə ondan ibarətdir ki, müəllimlərin nisbətinə diqqət yetirdikdə cəmi 83%, daha doğrusu 83% qadınlar təşkil edir və cəmi 17% kişilər əhatə edir bu müstəvidə. Amma görünən nəticə ondan ibarətdir ki, bu da bəzi stereotiplərdən irəli gəlir. Qadın üçün ən faydalı peşə, müəllim və həkim hesab olunur. Elə təklif eləyərdim ki, həkimlərin sayına da diqqət yetirək, görək daha çox qadınlar yoxsa kişilər təşkil edir. Bu siyahıda da ilkin olaraq qeyd etmək istəyərdi ki, qadınlar üstünlüyü təşkil edilir. 2010-2020-ci illər üzrə göstəricilər təqdim olunub. 2010-cu ildə ölkədə 20,922 xanım qadın həkim var idisə, kişilərin sayı isə 12,000-dən biraz yüksək olub. Yəni, faiz nisbəti ilə biz bunları bölgüsünü həyata keçirsək, 63,2% qadınlar, 36,8% isə kişilərdir. 2015-ci ildə isə həkim qadınların sayı artıb, 21,058 nəfər idisə 2015-ci ildə kişilərin nisbəti sadəcə 35,1% idi, yəni kişilər azlıq təşkil edirdi həkimlərin sayına diqqət yetirdikdə. Elə növbəti illər üzrə, daha doğrusu ötən 2020-ci ilə göstəriciləri də biz nəzər yetirək. Yenə də həkimlərin sayında xanımlar daha çox üstünlük təşkil edirlər. Ümumi nisbətdə həm qadınlar, həm kişilərin həkimlər sayında bir azalmalar müşahidə olunub. 20,222 ötən il ərzində qadın həkim qeydə alınıb. Kişilər üzrə bu göstərici 11,593 nəfər olub. Cins bölgüsünü faizlər üzrə ifadə eləsək, 63,6% xanımlar, 36,4% isə kişilər təşkil edib. Yenə nisbətdə kişilərin azalmasını müşahidə edib. Kişilərin faizi daha azdır. Qadınlar həm müəllim, həm də həkim kimi daha çox fəaliyyət göstərirlər. Bədən tərbiyəsi və idmanla məşğul olanların da cins bölgüsünə diqqət yetirmək istəyərdik. 2010-cu ildə 623 nəfər idisə qadınlar, 2015-ci ildə bu rəqəm 694-ə qalxdı. Nisbətən irəliləyiş var, amma nəticə ondan ibarətdir ki, həm 2010, həm də 2015-ci illərdə kişilər yenə də üstünlük təşkil edirlər. 1026 və 1026
30 təxminən cins bölgüsünü faizlərlə ifadə etdikdə isə yenə də qadınlar sadəcə 2010-cu ildə 37,8%, kişilər isə 62,2% üstünlüyü əldə ediblər. Bir sözlə, bədən tərbiyəsində məşğul olanlarda kişilər daha çox üstünlük təşkil edirlər. Bu da mental göstəricilərdən irəli gələn bir rəqəmlərdir. Yəni, kişilər idmanla daha çox məşğul olurlar və məncə yaxşı göstərici deyil. Belə, qonağımızı dəvət edək, o daha geniş şəkildə təhlillər aparsın ki, əslində bunun arxasında dayanan səbəblər nələrdən ibarət ola bilər. Ekspert Afa xanım Hüseyin bizim qonağımızdır. Buyurun, Afa xanım. Salam əleyküm. Hər vaxtınız xeyir. Xoş gördük. Afa xanım, əslində bu rəqəmlər hər şey deyir. Elə ilkin olaraq istəyərdik ki, təhsildə və tibbdə işləyən xanımlarına kişilərin müqayisəli təhlilini aparaq. Niyə Azərbaycanda xanımlar daha çox müəllim olmaq istəyirlər və yaxud da ki, kişilər bu peşəyə niyə bir o qədər maraq göstərmirlər? Rəsim mənim iş burasında da ki, Azərbaycanda bugünkü gündə qadınların daha çox fəaliyyət göstərdiyi sosial sahələrdir. Bu, humanizm və qayğı ilə bağlı olan bir sahələrdir ki, orada əsasən yeni yetmələrdir, uşaqlardır, cavan nəsildir, onların tərbiyə işləridir, onların inkişaf etdirilməsi məsələləridir. Və nədənsə qadınlar bu sahələrə daha çox meyillidirlər. Amma burada bir neçə göstəricini nəzərdən tutmaq lazımdır. Bu, sırf əmək haqqı ilə bağlı olan göstəricilərdir ki, məsələn, bu sahədə çalışanların əmək haqqısı digər sahələrdə çalışan işçilərin əmək haqqından nisbətən aşağıdır. İkinci bir tərəfdən kişilərin bu sahəyə getməməsinin, yəni birinci göstəricisi budursa, ikinci bir tərəfdən uşaqlarla işləmək və cavan nəsillə işləmək bilavasitə mental olaraq Azərbaycanda qadınların üzərinə qoyulduğundan ailədə və belə bir təfəkkürün də formalaşdıraq cəmiyyətə keçməsi, qadınların gənc nəslin yetişdirilməsində daha çox fayda verməsini irəli çəkilməsi bir stereotip formalaşmışdı. Amma əslində, biz diqqət yetirsək, müxtəlif ölkələrdə bu tendensiyalar fərqli ola bilir. Yəni ki, elə ölkələr var ki, orada kişilər daha çox üstünlük təşkil edir və elə fənlər var ki, orada sırf kişi müəllimlərinin olması mütləqdir. Bu texniki sahələrdə daha çox kişi müəllimlərinin olması, təlim-tərbiyə sahəsində kişi müəllimlərinin olması, sinif rəhbərləri kimi, məsələn, orta məktəbdən söhbət gedirsə, kişi müəllimlərinin olması daha müsbət göstərici ola bilər. Çünki bu balansın pozulması gənc nəslin yetişdirilməsində bir cinsə daha çox üstünlüyün verilməsi və onun tərbiyəsindən aldığı dəyərlər əsasında formalaşması, digər cinsdən elə bir gənc ki, lazım olan o göstəriciləri görməməsi, o qayğını görməməsi və s. növbəti illərdə, növbəti gələcək vəzifə seçimində və s. də özünü göstərə bilir. Yəni, bu stereotip bir gün formalaşırsa, nəsildən nəsilə ötürərək getməməlidir və bunun qarşısı alınmalıdır. İkinci bir məsələ bu bərabərsizliyin aradan qaldırılmasında 3 istiqamət təhlil olunmalıdır. Bu, əmək bazarıdır, bu, hüquq və bərabərliyin təmin olunmasıdır, bu, idarə etmədə, siyasətdə iştirak məsələsidir ki, burada da bərabərsizliklərin olması mövcuddur və bu, əsas problem ondan ibarətdir ki, qadınların vəzifədə irəli çəkilməsidir. Kişilərin müəyyən vəzifələrdə sırf kişi cinsinin üstünlüyün verilməsidir. Bu stereotiplərdən başqa müəyyən yanaşmanı da özünü göstərir. Yanaşmada problem nədən ibarətdir? Bəzən seçim vaxtı biz subyektiv müəyyən meyllərə müşahidə etmiş, meyllərin olmasını müşahidə etmiş oluruq. Bu da insanları təhlil edərkən və yaxud da ki, irəli çəkərkən, işə götürərkən onun intellektinin deyil, cinsinin əsas nəzərə alınması problemini ortaya qoyur. Əgər intellekt nəzərə alınsa, bunun peşəkarlığı, səriştəsi, iş bacarığı, təcrübəsi nəzərə alınsa, bu zaman artıq cins problem olaraq ortadan götürülmüş olar və insanlar fərd olaraq öz bacarıqlarını təcəssüm etdirmiş olarlar. Və belə bir seçim həm cəmiyyətdə, həm dövlətdə daha çox xeyir verə bilər. Nəinki, gender bərabərliyi sırf cins üzərindən aparılması baxımına təhlil edilməsi. O baxımdan bəzən elə olur ki, eyni bir vəzifəyə, eyni cinsin nümayəndələri də iddia etdikdə, nədənsə subyektiv amillər daha çox özünü göstərir, nəinki obyektiv amillər. Və bu baxımdan biz əsasən cins baxımından yox, insanların potensialı baxımından onların dəyərləndirilməsi, stereotipinin formalaşdırılması üzərində cəmiyyətimizi qurmalıyıq. Elə ötən gün Milli Məclisdə ən çox müzakirə edilən məsələlər də buna dair idi və gündəliyə daxil olan 19 məsələdən birincisi məhz buydu. Geniş şəkildə Milli Məclisin nümayəndələri də müzakirə elədilər və Ailə, Qadın və Uşaq Məsələləri Problemləri üzrə Dövlət Komitəsinin sədri də Bahar Muradova da bir məsələni xüsusilə diqqətə çəkdi. Söylədi ki, əslində
bugün idarə etmədə kişilər daha çox təmsil olunurlar. Doğrudur, qadınlar da müəyyən mənada vəzifədə təmsil olunurlar. Amma daha çox köməkçi vəzifələrdə, qərar vericilər daha çox kişilər olaraq müəyyənləşdirilir və bu da cəmiyyətdə olan stereotiplərdən biridir. Əslində biz bu stereotipi necə aradan qaldıra bilərik? Yəni, qərar vericilərin, qadınların həm də olması üçün cəmiyyətdə hansı addımlar atıla bilər hər zaman köməkçi mövqeydə qalmamaları üçün? Köməkçi mövqədə qalmamaları üçün qadınları seçim edəndə artıq qadınların hansı bacarıq və səriştələr üzərində seçimin edilməsi qoyulmalıdır, cins üzərindən deyil. Belə olanda cəmiyyət artıq stereotiplərdən kənarlaşır və subyektiv yanaşmanın olmadığını görərək, obyektiv olaraq layiqli insanların layiqli yerlərini tutduğunu görmüş ola bilər. Bu nə deməkdir? Bilirsinizmi, köməkçi qadınların rolu verilməsi əslində qadınlara güvənən aşağı olmasından irəli gəlir. Əgər potensial düzgün dəyərləndirilsə və həqiqətən də səriştəli xanımların potensialının düzgün qiymətləndirilməsi baş versə, bu zaman güvənin də yuxarı olması və gələcəkdə onun qərar vermədə də səriştəsinin qəbul edilməsi prosesi baş verər. Problem oradan qaynaqlanır ki, seçən zaman biz hansı xanımların irəli çəkilməsini istəyirik? Hansı tipli xarakterli xüsusiyyətlərə malik olan qadınların irəlidə getməsini, sözünü deməsini istəyirik? Bu problemi ortadan qaldırmaq üçün də ilk növbədə qadınların özünün, belə deyək də, özünü təqdim etməsindən başqa müəyyən bir vəzifə uğrunda mübarizəsinin daha kəskin olmasını tələb etmək lazımdır və burada seçimdə subyektiv yox, obyektiv amillərə üstünlük vermək lazımdır. Bu peşəkarlıqdır, bu təcrübədir, bu qərar vermək xüsusiyyətlərinin olmasıdır xarakterində, bu insanlara arxasınca apara biləcək bir liderlik xüsusiyyətlərinə malik olan qadınların irəli çəkilməsindən söhbət gedir. Çox təəssüf ki, bəzən kişi kollektivlərində belə qadınları irəli çəkilməyə maraqlı olmurlar və onları bəzən dırnaq arası idarə edilməz deyərək adlandırırlar. Problem oradan qaynaqlanır. Əslində, qadınların bərabər hüquqluğu və gender bərabərliyi dedikdə, burada qərar vermədə, idarə etmədə, bu əmək bazarındakı rolunda müxtəlif peşələrdə diskriminasiyaların ortadan qaldırılmasıdır. Bu diskriminasiyaların ortadan qaldırılması bəzi qanunvericilik aktlarında bərabərlik hüququnun qorunmasıdır. Amma seçimə gələndə bəzən elə vəzifələr var ki, onlar təyinatda olur. Bəzi elə vəzifələr var ki, onların müəyyən qədər namizədlər irəli sürəndə nədənsə kişi namizədlərə daha çox üstünlük verilir. Hər iki cinsin həm peşəkarı, həm peşəkarlıqdan uzaq olan nümayəndələri var. Və bu baxımdan vəzifələrdə daha çox peşəkarların olması məqsədə uyğundur. Bu işi bacaranların olması cinsdən asılı deyil. Bu intellektlə, yaradıcılıqla, ağılla və təhsillə və digər kimi xarakterik xüsusiyyətlərlə bağlı olan bir göstəricilərdir. Apaqan, bütün bunları ümumiləşdirsə, bir məsələ öyrənmək istəyərik. Cəmiyyətimizdə, ölkəmizdə xanımlara bir hörmət, simpatiya var. Amma var. Niyə işə gələndə xanım və kişi gəlirsə, kişiyə daha çox üstünlük verirlər və yaxud da ki, idarə etmədə daha çox kişilərə üstünlük verirlər? Səbəb nədir? Səbəblər bir neçə səbəb var. İş burasındadır ki, cəmiyyətdə qadınların yüklənməsi prosesini nəzərə alır rəhbər işçilər. Məsələn, bu ailə ilə bağlı ola bilər, bu uşaqla bağlı ola bilər, bu qayğılarla bağlı ola bilər və s. ilə bağlı ola bilər və onların işə davamlı gəlməsi ilə bağlı olan müəyyən tərəddüdlər formalaşa bilər. Bu, cavan nəsildə xüsusilə özünü göstərir. Ailə qurandan sonra o işə çıxmaqla və s. ilə bağlı. Ancaq orta və daha yuxarı nəsillərdə biz artıq peşəkar qadınların irəli getdiyini görürük. Əsas məqsəd də burada nədən ibarətdir? Məhz belə qadınların seçilərək irəli çəkilməsinə kişilər dəstək olmalıdır ilk növbədə. Səbəb ondan ibarətdir ki, əgər cəmiyyətdə rəhbər, müəssisə rəhbəri qadına üstünlük vermirsə və onu dəstəkləmirsə, kollektiv onun sözünün əksinə getməyə çəkinər. Və bu problem oradan qaynaqlanmalıdır ki, rəhbər işçilər daha səriştəli qadınları seçərək daha yuxarı vəzifələrə nail olunmasına bir təşəbbüs göstərməlidir. Yəni, burada təkcə qadının təşəbbüsü deyil, həm də kişi kollektivinin onu dəstəkləməsi lazımdır ki, bu daha güvənli və daha rahat bir komanda şəklində fəaliyyəti göstərmiş olsun. Afaq xanım, minnətdarıq sizə, təşəkkürümüzü bildiririk. Siz sağ olun. Belə dəyərli izləyicilərimiz, az öncə anonsunu etdiyimiz kimi Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi illik hesabatını verir və biz istəyərdik ki, elə həmin konfransa bağlanaq. Status almağa imkan verir. Bunu artıq bir sıra beynəlxalq ekspertlər də etiraf eləyirlər. Və ona görə gələn il, inşallah, necə deyərlər, bizim bununla bağlı, məhz Azərbaycanın o orta güc statusuna malik olması ilə bağlı Azərbaycanda, həm o cümlədən Şuşada da fikirləşirik,
qeyd etdiyim kimi beynəlxalq tədbir keçirək və bir sıra beynəlxalq artıq bu sahədə çalışan alimlər də dəvət etmişik. Postmünaqişə dövrü diqqət mərkəzindədir, mən qeyd etdiyim kimi. Son günlər məndən soruşurlar bu Paşinyanın açıqlaması ilə bağlı, yeri gəlmişim, bunu da şərh etmək istərdim. Ümumən 21-ci ildə qeyd etdiyim kimi biz müəyyən bir pozitiv dinamikaya nail olmuşuq. Xüsusən Soçi və Brüssel görüşlərini qeyd etmək istərdim. Paşinyanın da sonuncu pres konferansı müəyyən dərəcədə deyək ki, müsbət mesajlar verilib. Sadəcə bir şey unutmamalıyıq. Elə həmin Paşinyandır ki, 18-ci ildə hakimiyyətə gələndə yenə də pozitiv, yəni müsbət mesajlar verdi 19-cu ilin əvvəlində və s. Ondan sonra da nə ilə nəticələndi? Avqust ayında, 19-cu ilin avqustun 5-də dəqiq gedib Xankəndində çıxış edərkən deyib ki, Qarabağ Ermənistandır. Yəni, Paşinyanın populist olmağını biz unutmamalıyıq, amma artıq mən bilən Paşinyan və onun ətrafında olan siyasətçilər dərk eləyirlər ki, Ermənistanın gələcəyi, yəni perspektivləri çox məhduddur. Ermənistanın yəni yalnız bir yolu var, əgər onlar müəyyən bir iqtisadi inkişafa nail olmaq istəyirlərsə, həm Azərbaycanla, həm Türkiyə ilə əlaqələri normallaşdırmalıdırlar. Ondan irəli gəlir bunların sonuncu bu çıxışlar, amma yenə qeyd etmək istərdim ki, Paşinyan həmişə müəyyən dərəcədə hesablaşır ümumi Ermənistanın cəmiyyətində abhavası nədir. Hətta onun o seçkilərdə qalib gəlməsi o demək deyil ki, Ermənistanın cəmiyyəti bütövlükdə Azərbaycanla sülh şəraitində yaşamağa hazırdır. Biz bunu hələ ki görmürük. Amma müəyyən bir konstruktiv, belə deyək, faktorlar var. Müəyyən bir siyasətçilər artıq formalaşıb Ermənistanda və onlar dərk edirlər ki, Azərbaycanla belə deyək, bu münaqişə yönümlü siyasətin davam edilməsi qeyri perspektivdir. Bununla bağlı ola bilsin ki, bütün bu sonuncu hadisələr, sonuncu addımlar, danışıqlar, ümumən bunları biz pozitiv, yəni müsbət şəkildə dəyərləndirə bilərik. Bugün də siz bilirsiniz, Moskvada olan Moskvada görüş planlaşdırılır. Burada daha mən fikirləşirəm ki, Moskva, xüsusən Brüssel görüşünə biz baxsaq, mən doğrudan da çox bir müsbət belə nəticələr əldə olunub. Düzdür, hələ ki, onlar sənəddə özünü əks etdirməyiblər. Çox mən ki, 22-ci ildə müəyyən bir sənədlər, əlavə sənədlər imzalanacaq. Hələ ki, belə deyək, verilən belə şərhlər şifahi şəkildə verilən vədlərdir. Amma Brüsseldə doğrudan da biz müəyyən bir dönüş görürük. Ola bilsin ki, Moskva o təşəbbüsü istəyir öz əlində saxlamaq və beynəlxalq ictimaiyyətə göstərmək ki, mən burada əsas vasitəçiyim. Ona görə elə Moskva görüşü belə biraz təcili şəkildə planlaşdırılıb, həyata keçirilir. Amma yenə nəticə olaraq, əgər müəyyən bir müsbət orada nəticə əldə olunsa, təbii ki, biz bunu alqışlayırıq. Əməkdaşlıq, yəni burada əməkdaşlıqdan əgər təbii ki, hələ biraz tezdir bundan danışmaq, amma bizim ilkin hədəfimiz dəhlizlərin açılmasıdır. Zəngizur dəhlizinin açılmasıdır. Burada da müəyyən müsbət dinamikanı biz müşahidə edirik. Dəmir yolu ilə bağlı çox mən ki, bu yaxınlarda müəyyən bir sənəd imzalanacaq. Avtonəqliyyat yolu ilə bağlı da danışıqlar gedir. Onun parametrləri hələ də danışıqlar mövzusudur. Orada gömrük və digər məntəqələr Ermənistan yaradacaq, yoxsa yox. Hər halda prezident tərəfindən müvafiq mesaj verilib. Bu Laçın dəhlizi ilə bağlı. Baxaq, yəni qeyd etmək istərdim ki, Ermənistan cəmiyyətində biz bu 30 ildə mən bir sürprizləri həmişə
müşahidə etmişik. 99-cu ildə o hadisəni mən qeyd etmək istərdim və digər hadisələr. Ona görə belə super optimist olmaq olmaz, amma mənim bir optimizm artıq yaranır. Xüsusən mən qeyd etmək istərdim ki, Brüssel görüşünün nəticələri ümumən müsbətdir. Bu qədər, yəni digər məsələlər varsa buyuruz, həm mərkəzin fəaliyyəti ilə bağlı, həm xarici siyasətlə bağlı hər hansı sual varsa buyuruz. Bu əvvəl qazarıqdım ki, İsrail Azərbaycan səfirliyə çıxacaq. Yəni bu nə qədər yalacaq və nə vaxtlar yalacaq? Bir də ki, Azərbaycan müfəlləki səfirliyinin açılması hansı dövlətlər üzrə dostlarımızda başlamışlar? Bilirsiniz, səfirliyin açılması Azərbaycanın suveren hüququdur. Hər hansı ölkədə səfirliyi aça bilər və digər ölkələrin biz hər hansı dövlətlə əlaqələrinə düzdür müəyyən bir hərdən bir iradlarımız olur. Yəni ümumi beynəlxalq hüquq baxımından bəli, beynəlxalq hüquq baxımından müəyyən bir bizim də iradlarımız var, amma nəticə olaraq hər hansı ölkə digər ölkə ilə əlaqələr yaradır, səfirliyi açır, nə bilim, ticarət yaradır və s. Yəni o ölkənin öz işidir. Ona görə biz də bizim haqqımızdır. Hər hansı ölkə ilə, o cümlənin İsrail ilə hər hansı şəkildə əlaqələrimizi inkişaf etdirək. Təbii ki, səfirliyin açılması məntiqi nəticədir. Bizim əlaqələrin məntiqi nəticəsidir. Mən şəxsən çoxdandır, bunu siz mətbuatda da izləyə bilərsiniz, mən çoxdandır tərəfdarıyım ki, biz İsraildə səfirliyi açaq. Yəni, İsrail bizə yaxın olan ölkədir. İkinci Qarabağ müharibəsində də yəni konkret bir var ki, kimsə şifahi şəkildə nəsə deyir, bizi dəstəkləyir, amma konkret olaraq İsrail bizə dəstək göstərib. Beynəlxalq hüquq çərçivəsində, məsəl üçün, bizim İsraillə olan münasibətlərimiz tam yəni ona uyğundur. Burada söhbət təbii ki, ilk növbədə İsrail-Fələstin problemindən söhbət gedir və bizim bu məsələ ilə bağlı hərəkətimiz, BMT-də səs vermədə iştirakımız, orada verilən səslər tam beynəlxalq hüquqa əsaslanır. Və biz həmişə demişik, biz iki dövlətin orada yaradılmasının tərəfdarıyıq və Azərbaycanda Fələstinin səfirliyi fəaliyyət göstərir. Bir sıra təşəbbüsləri Azərbaycan Fələstinlə bağlı beynəlxalq aləmdə beynəlxalq qurumlar çərçivəsində dəstəkləyib. Yəni bunu qoysaq bir qırağa, bizim yəni beynəlxalq hüquqla bağlı bizim mövqeyimiz, müəyyən bir mövqeyimiz var. İsraillə də bu mövqey bəllidir. Bu bir məsələ. İkinci məsələ bizim İsraillə olan iki tərəfli münasibətlərimiz. Mən hesab edirəm ki, biz çoxdandır. Yəni bu gündəmdə var. Biz səfirliyə açmalıyıq. İndi sadəcə bizim hökumət bu məsələyə pillə-pillə şəkildə belə yanaşır, buna bu hədəfə gedir. Biz ticarət missiyamızı açmışıq və təbii ki, ticarət missiyası olarkən onun məntiqi davamı səfirliyin açılmasıdır. Nə vaxt olacaq? Bu Azərbaycan hökumətinin qərarıdır. Mən hələ ki, o barədə nəsə demək konkret hansısa tarixi qeyd etmək istəmirəm. Prezidentin səlahiyyətinə aid olan orada səfir təyin etmək, səfirliyi açmaq. Amma gənd deyirəm ki, bu yalnız Azərbaycanın milli maraqlarına xidmət edəcək. Kim o? Belə, geniş şəkildə ilin hesabatı verildi və Azərbaycanın xarici siyasətində önəm verilən məqamlar bir daha vurğulandı. Təbii ki, əsas məsələ Azərbaycan-Ermənistan münasibətlərinin təhlili istiqamətində idi və Azərbaycan-Ermənistan münasibətləri 2021-ci ildə yeni bir müstəviyə gəldi. Xüsusilə də Zəngəzur dəhlizinin açılması ilə bağlı, açılmasına qərar verilməsi ilə bağlı bir sıra müzakirələrin aparılması ilə bağlı da bəzi məqamları vurğuladı. Azərbaycan-İran münasibətlərinə toxunuldu, Azərbaycan-İsrail münasibətlərinə dair də geniş şəkildə müzakirələr aparıldı.
çıxarıldı. Hazırda sual-cavab davam eləyəcək və bir sıra məsələlərə də aydınlıq gətiriləcək. Biz də sizə həmin məlumatları təqdim eləyəcəyik. Fərid Şəfiyevdən bir pozitiv açıqlama da oldu və xüsusilə qeyd elədi ki, artıq Ermənistan tərəfi anlayır ki, Azərbaycanla dialoqun qurulması, Azərbaycanla münasibətlərin qurulmasından başqa onun imkanları yoxdur. Və o siyahı eyni zamanda Türkiyə ilə əlaqələri də biz daxil eləmək istəyərdik. Ermənistan-Türkiyə münasibətlərinin qurulması Ermənistan üçün hər şeydən əvvəl iqtisadi yeni dividendlər gətirəcək. Və təbii ki, söylədi ki, Soçi bəyanatından sonra Nikol Paşinyan da bir sıra pozitiv əslində açıqlamalar verdi, amma biz Nikol Paşinyanın da kim olduğunu unutmamalıyıq. Bundan öncə də o populist çıxışlarla cəmiyyətə yönəlik bəzi fikirlər səsləndirib və amma indiki mərhələdə ən azından nəzərə almalıyıq ki, Ermənistanın perspektivləri məhduddur. Bəli, elə bu konferans, mətbuat konferansı briefing davam edir. Yəqin ki, son açıqlamalar, Fərid Şəfiyevdən olan son açıqlamalar biz sizə çatdırmağa çalışacaq. Digər bir mövzumuza keçid eləmək istəyərdik. 2021-ci il eyni zamanda Azərbaycanda icbari tibbi sığortanın tətbiq olunması ili kimi yadda qaldı. Nələri əldə etdik, nələri qazandıq? İcbari tibbi sığorta Azərbaycanda sağlamlığın təmin olunmasına, bərpa olunmasına, səhiyyənin inkişafına necə təsir göstərdi? Bir sujetimiz var, gəlin izləyək. Ölkədə əhalinin həyat səviyyəsinin yaxşılaşdırılması istiqamətində tətbiq olunan sosial layihələrdən biri də icbari tibbi xidmətdir. Xidmət layihənin icrası ilə bağlı maddi-texniki bazanın təkmilləşdirilməsindən sonra 2021-ci il aprelin 1-dən bütün ölkə əhalisi üçün əlçatan oldu. Layihə çərçivəsində bu ilin noyabr ayı üzrə 621 minə yaxın vətəndaşın 1 milyondan çox müraciəti qeydə alınıb. Müraciətlər əsasında 2,3 milyondan çox tibbi xidmət göstərilib. Bunun 2 milyona yaxını ambulator, 432 mindən çoxu isə stasionar xidmətin payına düşür. Həmçinin bu ilin yanvar-oktyabr aylarında 464 nəfəri uşaqlar olmaqla 16386 nəfər qeyri-dövlət tibb müəssisələrinə yönləndirilib. Müraciətlərin böyük hissəsi kardioloji, oftalmoloji və uroloji problemlərlə bağlı olub. Bu istiqamətlərdə müvafiq olaraq 4866, 2958 və 1180 müraciət qeydə alınıb. Ürək və damar cərrahiyyəsi üzrə əməliyyat keçirənlərin 237 nəfəri 18 yaşdan aşağı vətəndaşlardır. Həmçinin 18 yaşdan yuxarı 5985 nəfərə invaziv radiologiya üzrə xidmət göstərilib. Layihənin icrasının sürətlə getməsinə baxmayaraq müəyyən narazılıqlar da var. Xüsusən də regionlardakı problemlər diqqət çəkir. Poliklinikalarda ailə həkiminin qəbuluna düşmək çox böyük problem yaradır. İnsanlar çox yığışır orada və indiki dövrdə pandemiyanın tüğən etdiyi bir vaxtda poliklinikalarda belə böyük insan kütləsinin yığışması əlbəttə böyük risklər yaradır və bir çox insanlar da icbari tibbi sığortadan yararlanmaq əvəzinə daha məqbul sayırlar ki, özəl klinikalara müraciət etsinlər və öz vəsaitləri hesabına müalicələrini alsınlar. Pandemiya şəraitində əhalinin sağlamlığı həm də maliyyə vəziyyətinə təsir edən problemin həlli ilə bağlı artıq tədbir planında formalaşdırılıb. Deməli, əvvəllər belə idi ki, vətəndaş yaşadığı ərazi üzrə ilk olaraq ilkin səhiyyə xidmətinə müraciət etməli idi. Bu, ailə sağlamlıq mərkəzi ola bilərdi, poliklinika ola bilərdi. Lakin artıq İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin qərarına əsasən artıq bu qanun dəyişdirildi və artıq vətəndaşlarımız təbibin tabeliyində olan istənilən dövlət tibb müəssisəsinə müraciət edərək ambulator xidmətlərdən istifadə edə bilərlər. Yəni, ambulator xidmət almaq üçün artıq yaşadığı ərazi üzrə müraciət etmək şərt deyil. Vətəndaş istənilən dövlət tibb müəssisəsinə müraciət edərək ambulator xidmət ala bilər. Digər problem isə insanların maariflənməsi ilə bağlıdır. Layihənin tətbiq olunmasından bəri hələ də xidmətdən xəbərsiz olan vətəndaşlar var. Bu da layihənin effektivliyinə inamı aşağı salır. İnsanların bir növ icbari tibbi sığortaya inamını bərpa etmək lazımdır. Digər bir tərəfdən mental bir Azərbaycan xalqına məxsus olan inamsızlıq öz sözünü deyir. Çünki müştərilərlə, insanlarla söhbətində tez-tez belə bir inansız bir iddia ortalığa atırlar ki, həkimə pul verməsən, o səni müalicə etməyəcək. Sanki insanlar
bir növ ara sözü ilə desək, pulsuz tibbi xidmətə inanmırlar. Onlara izah etməyə çalışıram ki, ümumiyyətlə bu xidmət pulsuz deyil, yəni tibb müəssisələrinin, xəstəxanaların yaxud həkimlərin haqqı icbari tibbi sığorta agentliyi tərəfindən ödənilir. Sadəcə olaraq bunu tam axıra qədər insanlara izah etmək bir növ hələ ki alınmır. Bu istiqamətdə tədbirlər İcbari Tibbi Sığorta Agentliyinin diqqət mərkəzində yer alır. 2019-cu il və 2020-ci ilin əvvəlində şəhər və rayonlarda 91 maarifləndirmə tədbiri həyata keçirilib. Vətəndaşlar İcbari Tibbi Sığorta Sisteminin məqsədi, sığorta haqları, xidmətlər zərfi, tibb müəssisələrinə müraciət etmə qaydaları və digər mövzularda məlumatlandırılıblar. Pandemiyanın təsiri ilə birbaşa görüşlərdə məhdudiyyət yaransa da, qurum texnoloji imkanlar və medianın gücündən təbliğat prosesində istifadə edir. Misal üçün, 8 dövlət və qeyri-dövlət qurumu ilə biz onlayn tədbirlər həyata keçirmişik. Bundan başqa 2020-ci il üzrə yalnız 470 TV süjet və proqram yayımlanıb 23 müxtəlif kanalda və cari ildə də bu rəqəm hal-hazırda 400-ə yaxındır artıq. Bundan başqa agentliyin maarifləndirmə siyasətinə həmçinin də sosial şəbəkələrdə əhalimizin maarifləndirilməsi daxildir. Facebook, Instagram, Twitter, LinkedIn, Telegram və YouTube kanalları üzərindən mütəmadi olaraq paylaşımlar edilir və əhali icbari tibbi sığorta sistemi haqqında məlumatlandırılır. Sığorta mütəxəssisləri maarifləndirmə tədbirlərinin effektiv olmamasını özəl şirkətlərin prosesdən kənarda qalmasında görürlər. Əhali məlumat almaqla yanaşı, həmin informasiyaları qəbul etməkdə də çətinlik çəkir. Bundan yanaşı, tibb müəssisələrində də məlumatlandırma xidmətinin zəif təşkili müşahidə olunur. Poliklinikaya müraciət edən vətəndaş bu barədə məlumatsızdırsa, bu barədə məsələ poliklinikada insanların icbari tibbi sığortasının olduğu və bu proqram üzrə müraciət etməli olduqlarını yada salmaq, xatırlatmaq yaxud izah etmək lazımdır. Təəssüf ki, müəyyən poliklinikalarda apardığım müşahidələrdə bu barədə vətəndaşlara heç bir məlumat verilmir. Sanki bilərəkdən onları ödənişli tibbi xidmətə yönləndirmək cəhdləri meydana çıxır. İcbari Tibbi Sığorta Agentliyi və Təbib bu istiqamətdə bir sıra tədbirlər həyata keçirirlər. Agentlik klinikalara nümayəndələr göndərir və problemin intensiv şəkildə həlli istiqamətində layihələr hazırlayır. Bir sıra sığortaçılar mövcud problemləri bazarın yeni formalaşdırılması ilə əlaqələndirir. Bu cür layihələrin müddəti olur və etaplar bölünür. Etaplar bitə bilər, amma ümumi olaraq yəni bu fəaliyyətin heç vaxt sonu olmur. Çünki biz görürük ki, səhiyyə sistemində hər il yox, demək olar ki, hər gün dəyişikliklər baş verir. Və biz də müşahidə edirik ki, ölkəmizdə bu etaplar başlayıb, start verilib, bəzi etaplar artıq uğurlu şəkildə icra olunub. Amma təbii ki, ölkəmizin ilk təcrübəsi olduğuna görə yanlışlar da ola bilər və bu normal haldır. Yetər ki, bu sahədə çalışan əməkdaşlar hər zaman xalqa xidmət etdiklərini və bizim onlara güvəndiyimizi xatırlasınlar. Özəl şirkətlərlə də əməkdaşlıq edən qurum insanların sığortadan istifadə imkanlarını genişləndirmək istiqamətində yeni qərar qəbul edib. Agentliyin bildiyiniz kimi 27 özəl tibb müəssisəsi ilə də belə deyək, müqaviləsi var və yeni qərarlardan biri də ondan ibarətdir ki, artıq vətəndaşlarımız təcili yardım halında stasionar xidmət almaq üçün özəl tibb müəssisələrinə də müraciət edə biləcəklər və vətəndaşa lazım olan xidmət əgər xidmətlər zərfinə, icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olarsa, bu zaman həmin vətəndaşa göstərilən xidmətin qarşılığı agentlik tərəfindən ödəniləcək. Ümumilikdə icbari tibbi sığorta xidməti ölkə üçün zəruri əhəmiyyət kəsb edir. İnkişaf etmiş dünya ölkələri məhz bu tip xidmətlərlə vətəndaşlarının həyat şərtlərini yaxşılaşdırır. Bəli, icbari tibbi sığortanın əhəmiyyətindən danışdıq və ölkədə hələ ki icbari tibbi sığortanın tətbiqində müəyyən problemlər var. Ümid eləyək ki, 2022-ci ildə eyni halı müşahidə etməyəcəyik. Biz sizinlə sağollaşırıq, sabah yenə də görüşəcəyik eyni saatda, eyni studiyada. Özünüzə yaxşı baxın, hələlik. Sabahcan, hörmətli izləyicilər, görüşmə ümidi ilə. Sağ olun, sağlıqla qalın.